Əli Sancar dünya filosofları. Əli Sancar'ın şəxsiyyəti və Azərbaycan üçün nə kimi işlər gördüyü barədə qısa bir video hazırlamışdım. Bu kitabı nəşr etdirmək üçün Əli Sancar Bakıda özünün bir otaqlı evini satdı. Baxın dostlar, söhbət əgər fəlsəfədən gedirsə, bilin ki, belə bir kitab Azərbaycanda ilkdir. Hansısa bir ədəbiyyatçı, hansısa bir dramaturgdan soruşur ki, səndə Shakespeare'in hansısa əsərləri var? O da cavab vermək yerinə soruşur ki, Shakespeare kimdir? Bu da ona bir şillə ilişdirib deyir ki, sən necə dramaturgsan ki, Shakespeare'i, yəni ən yüksək dram əsərləri yaratmış birini tanımırsan? Bununla demək istədim ki, bizdə əgər kimsə fəlsəfə ilə maraqlanırsa və bu əsərdən xəbəri yoxdursa, ona bir şillə vurmaq lazımdır. Bu kitabı 12 dəfə oxudum, təkrar oxudum. Nə üçün? Çünki kitabın içi biliklə, hikmətlə doludur. Doğrusu, bu söhbət əsnasında fikrimdən keçdi ki, gərək bu kitabı bir daha oxuyum. İnsanın ruhunu yüksəldir. Dünyanın, həyatın dərin qatlarına baş vurdurur adama bu kitab. Vumire mudrik misli. Məndə aforizmlərin, müdrik fikirlərin toplandığı kitablar çoxdur. Yəni, olduqca çoxdur. Harada görmüşəmsə almışam belə kitabları. Azərbaycanda nəşr etdirilmiş Xəzinə adlı bir kitabım da var idi. O da çox dəyərli bir kitab idi. Onu kimsə məndən apardı, qaytarmadı. Amma bu kitab başqadır. Mənim belə bir dəftərim var. Bilik dağarcığı. Bu dəftərə ən nadir fikirləri toplayırdım. Yəni, neçə illərdir bu kitab beləcə ən nadir fikirləri toplamışam bu dəftərdə. Bu kitab əlimə düşəndən sonra gördüm ki, topladığım fikirlərin böyük qismi bu kitabın içərisində var. Kitab çox yüksək tərtibata malikdir. Həyatın bütün sahələrindən bəhs edir. Bir növü, belə deyək, həyat xəstələnəndə onun sağalması üçün yazılmış reseptlərdir bu kitabda yazılanlar. Məsələn, pulum yoxdur, nə edim? Və yaxud, mən alim olmaq istəyirəm, nə edim? Yəni, hansı sualı bu kitaba versəniz, ondan ən tutarlı cavabları ala bilərsiniz.